Ola bilər ki, yaşda əndən də böyük var, amma mən bildiyim qədər ən axsaqqalımız, yaşda ən böyüyümüz bizim Malik abimizdir. Malik abimiz zəhmət olmasa dəvət edir bura, axsaqqal məsləhəti, axsaqqal xeyir duası imamıza məqbulunda bizə mütləq ehtiyazıdır. Həm geçişatımız haqqında, şirkət haqqında və bu haqqında bir iki kəlmə öz ürək sözlərini və qısa olaraq dualarını nəzərinə çatdırsın inşallah. Allah razı olsun. Malik Əminin özünün annesinin salamasını ve salavat edelim. Allahümme salli ala Muhammed ve ala Muhammed. Bismillahirrahmanirrahim. Bu mevkuda teşkil edilen Uğur Trabil şirketine minnettarımızı bildiriyor. Bizleri Kerbala müəyyən yoldaşları Məşədə İmamızanı mövquduna göndərib. Biz də gəlib mövquduna çatmışıq. Allah bütün ziyarətləri qəbul etsin inşallah. Gün o gün olsun ki, bu Məşədə gələnlər Kərbəlaya qatılsın inşallah. Bizlərə qismət olub, bazı has ziyarətlərə gitmişik. Yəni, demək ki, məqsədmək ki, Allah hamıya qismət eləsi bu yoldaşların hamısına ziyarət oldu. İnşallah hamısına hamıya qismət olsun bu insanlara. Cənab bu mövqudu Allah mübarək eləsin. Allah Allah bizləri, bütün insanların hamısını imamıza ala özü yenə təbəbləsin gələn ki, nəzərə ziyarət etsin. Amin, amin inşallah. Allah razı olsun, əminin salamatlığına biz salamat edin ki, inşallah. Və Məşəd qrupasında yaşlısı ən böyük olan Mirza Əminə inşallah dəvət edəyək, ona bir inşallah öz sözlərini desin. Ya Allah, Mirza Əminə salamatlığına, ailəsinin salamatlığına, uzanı bir salamat edin ki, inşallah. Allah sizden razı olsun, Allah'ın sizden razı olsun, aparasyonu hazır, aparasyonu hazır, sayıyorsun ya, yine imana gelmeyin. Allah kabul etsin. Allah kabul etsin. Çok sağ olun. Biz de bir daha salam atırlar, bir daha salam atırlar. Allah kabul etsin inşallah. Qardaşlarımız, dörtləri kəsirlər bir-bir. Köməkli eləmək istəyən gəlsin, kömək eləsin. Maddi zəhətdə köməkli eləmək istəyən gəlsin.